Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sonuna kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Gəncə şəhərində bıçaqlanma hadisəsi baş verib. Report xəbər verir ki, 1996-cı il təvəllüdlü Əmrahov Elnur Elmanoğlu çoxsaylı bıçaq xəsarətləri alıb. Yaralı ətrafdakı insanların yardımı ilə Gəncə şəhərində yerləşən xəstəxanalardan birinə çatdırılıb və əməliyyat edilib. Onun vəziyyəti ağır qiymətləndirilir. Faktla bağlı araşdırmalara başlanılıb.